Qara Yusifin vəfatından sonra ordu başsız qaldı və dağıldı. Beləliklə Sultan Şahruxun Azərbaycanı işğal etməsi üçün əlverişli şərait yarandı. Qara Yusifin oğlu Mirzə Cahanşah Şahruxun hüzuruna çıxaraq ona bağlılığını bildirdi. Şahrux oğlu Baysunqur Mirzəni böyük bir ordu ilə Təbrizə, digər oğlu İbrahimi isə Marağaya göndərdi. Özü isə 21 noyabr 1420-ci ildə Sultaniyə şəhərinə daxil oldu. Qalaya vavi təyin edərək Miyanə və Ərdəbildən keçib, heç bir müqavimətə rast gəlmədən Qarabağa daxil oldu. Şirvanşah 1-ci Xəbrullah onunla hərbi ittifaq bağladı. Bu sırada oğlu Baysunqur Təbrizə ələ keçirdi və ardınca o da Qarabağa atasının yanına yollandı. Teymuri ordusu qışı burada keçirdi. Qara Yusifin vəfatından sonra torpaqların Teymurilər tərəfindən bu cür rahatlıqla zəbt edilməsinin əsas səbəbi Qaraqoyunlu ordugahında böyük qarışıqlıq və hərc-mərclik olması idi. Həmçinin Qara Yusifin oğullarından, yəni şahzadələrdən heç biri burada deyildi. Şah Məhəmməd Bağdadda, İskəndər Kərkükdə, İspənd Adil Cavazda, Cahanşah Sultaniyədə, Əbu Səid isə Ərzincanda idi. Bu zaman fürsətdən istifadə etmək istəyən Ağqoyunlu Qara Yuluq Osman bəy də fəallaşmış, Mardinə hücum hazırlıqlarına başlamışdı. Bunu görən Qara İskəndər dağınıq Qaraqoyunlu hərbi dəstələrini toplayaraq 1421-ci ilin mart ayında Suriyanın şimalında Qara Yuluq Osmanı Sincar döyüşündə məğlubiyyətə uğratdı. Osman bəy dərhal elçisini Şahruxun hüzuruna göndərərək Qaraqoyunluların güclənməsindən şikayət etdi. Bu xəbərdən narahatlıq keçirən Şahruq qərbə doğru hərəkətə başladı. Yolunun üstündəki Bəyəzid qalasını tutduqdan sonra Aladağa getdi. Oradan da Vana, İspəndin üzərinə hücuma keçdi. İspənd isə geri çəkilərək Cizvədə olan qardaşı İskəndərin yanına getdi. Şahruq Van göl ətrafındakı Əxvat, Adivcəvaz, Ərciş və Vanı tutdu. Bu zaman Qara Yuluq Osman bəyin oğulları Əli və Bəyəzid gələrək Ağqoyunluların Şahruxa tabi olduğunu bildirdilər. Şərqi Anadolunu tabi etdikdən sonra Şahruq buradan Təbrizə getmək niyyətində idi. Lakin həmin əsnada Qara İskəndər və İspəndin Əxvat və Adivcəvəz ətrafına gəldikləri xəbəri çatdı. Sultan Şahruxun yanında olan Qara Yuluq Osman bəy, Qara Yusifin oğulları tamamilə yox edilməsə, bu məmləkətlərdə qayda qanun qurulmayacaq və bölgədəki xalq sülhə qovuşmayacaqdır, deyərək Şahruxu döyüşə təhrik etdi. Şahruq Qaraqoyunluların üzərinə hücuma keçdi. Teymuri ordusu sayı 50 mindən çox olmayan Qaraqoyunlu ordusundan 4-5 dəfə böyük idi. Həmçinin Teymurilərin filləri var idi. 16-cı əsr Azərbaycan tarixçisi Həsən bəy Rumlu bu haqda yazır. Türkmənlər Şahruxun fillərindən çəkinirdilər. Çünki Türkmən atları heç vaxt fil görməmişdi. Bu səbəbdən atları fillərə qarşı öyrəşdirə bilmək üçün bəlkə də tarixdə heç görülməmiş bir yola əl atırlar. İri gövdəli öküzlərin üzərinə saman doldurulmuş kisələr yükləyib onları filə bənzədirlər. Bundan başqa girdən fillər hazırlayıb atları onların üzərinə yeriməyə məcbur edirlər ki, döyüş zamanı fillərlə qarşı-qarşıya qaldıqda hürküb qaçmasınlar. İki ordu 29 iyul 1421-ci ildə Adircəvaz ətrafındakı Eveşgird vadisində qarşı-qarşıya gəldi. Teymurilərin daha üstün olmasına baxmayaraq, döyüşün ilk iki günü Qaraqoyunlular üstün vəziyyətdə idilər. Tez-tez Teymuri qoşunları üzərinə hücuma keçir, onların ordusuna böyük zərər verirdilər. Döyüşün üçüncü günü, yəni avqustun 1-də isə Teymuri ordusu Qaraqoyunlu ordusunun İspənd Mirzənin rəhbərliyindəki sağ cinahına hücum etdi. İskəndər Mirzə isə Şahruq üzərinə, yəni mərkəzə hücum etmişdi. Qaraqoyunlu qoşunu döyüş fillərinin xortumlarını kəsərək, fillərin arxasında vəziyyət almış olan oxçuların üzərinə hücum etmişdi. Nəticədə düşmənlər böyük itkilər vermiş, bir çox düşmən əmirləri öldürülmüş, Şahruxun qərargahından ərzaq və dəvələr ələ keçirilmişdi. Türkiyə tarixçisi Faruq Sümər qeyd edir ki, Qaraqoyunlu dəstələri yenidən hücum etsələr, qalib gələcəkdilər.
Lakin Qaraqoyunlu qoşununun gücü tükənmişdi. Sonuncu toqquşmada həm Qaraqoyunlu qüvvələrinin azlığı, həm sağ və sol cinahların bərpa edilməməsi nəticəsində Şahlıq Mirzənin qoşunları qələbə çaldı. İskəndər Mirzə döyüş meydanını tərk etməyə məcbur oldu və Şimali İraqa çəkildi. Döyüşdə bir çox Qaraqoyunlu bəylərə əsir düşdü. Qalib gələn Teymur hökmdarı Xoya, buradan isə Təbrizə yola düşdü. Bir neçə gün burada qaldıqdan sonra isə Sultaniyəyə geri döndü. Nəhayət 1 aprel 1422-ci ildə ölkəsinə qayıtdı. Şahlığın geri dönməsindən istifadə edən İspənd Mirzə Təbrizə gələrək şəhəri yenidən ələ keçirdi. Bunu görən İskəndər qardaşı Şah Məhəmmədin yardımı ilə qoşun topladı və Təbrizə hücum edərək qardaşını şəhərdən çıxardı. Beləliklə ki, İskəndər Mirzə Pirbudağın dövrünü saymasaq, Qaraqoyunlu dövlətinin ikinci sultanı kimi səltənət taxtına oturdu. Bu, Qaraqoyunluların Azərbaycandakı hakimiyyətinin yenidən bərpa edilməsi demək idi. Şahlığın Azərbaycana olan yürüşündən sonra əksər Qaraqoyunlu əmirləri Teymurilərdən asılılığı qəbul etmişdi. Qara İskəndər ona tabisizlik edərək Şahlığa tabi olan əmirləri cəzalandırmaq üçün 1422-ci ildə Van Gölü tərəfə hərəkətə başladı. Bitrisi mühasirəyə aldı. Şəhərin hakimi Şəmsəddinin bir neçə yaxın adamını öldürdü. Şəmsəddin isə qaçaraq Əxvata çəkildi. 1423-cü ildə İskəndər Əxvata hücum etdi. Şəmsəddini öldürərək Vana hərəkət etdi və şəhəri mühasirəyə aldı. Van hakimi Məlik Əhmədi xəyanətinə görə əsir aldı və həbs etdirdi. Beləliklə Van gölünün ətrafı yenidən Qaraqoyunlu hakimiyyətinə keçdi və Teymurilərin bu bölgədəki hakimiyyəti sona çatdı. Van gölünü yenidən hakimiyyəti altına aldıqdan sonra Qara İskəndər Şahlığa kömək edən Şirvana basqın etmək qərarına gəldi. O bir neçə dəfə bura yürüş etsə də Şirvanşahlar dövləti müstəqilliyini qoruyub saxladı. Qara İskəndər 1425-ci ildə yenidən Şirvana yürüş etdi. Bu zaman Şirvanşah 1. Xəlilullahın qardaşları Kirqubad, İshaq və Haşım Qara İskəndər və birgə hərəkət etmək qərarına gəldi. Onlar Xəlilullahın əleyhinə çıxdılar. Şirvanşah yardım üçün Şahlığa müraciət etdi və onun köməyi ilə qardaşlarına divan tutdu. 1427-ci ildə Qara İskəndər Şirvana yeni yürüşə başladı. İskəndər Şamaxını çapıb talayaraq 1428-ci ildə Təbrizə qayıtdı. 1429-cu ildə Qara İskəndər Teymurilər üzərinə yürüşə başladı. Sultaniyə, Zəncan və Qəzvini yenidən Qaraqoyunlu hakimiyyətini aldı. Bu hadisələr Sultan Şahlığın qəzəbinə səbəb oldu və o, böyük bir qoşun toplamağa başladı. 100 minlik süvari qoşunla 1429-cu ilin yayında Şahlıq Azərbaycana doğru ikinci dəfə yürüşə başladı. Həmin il sentyabrın 17-sində iki ordu Səlmas yaxınlığında qarşı-qarşıya gəldi. İki gün davam edən döyüşdə Teymuri qüvvələri qalib gəldi. İskəndər isə Ərzuruma çəkildi. Şahlıq irəliyərək Əvincə qalasını ələ keçirdi və daha sonra qışlamaq üçün Qarabağa gəldi. Sultan Şahlıq Azərbaycanın idarə olmasını İskəndərin qardaşı və Teymurilərdən asılılığı qəbul etmiş olan Əbu Səidə tapışırdı. Beləliklə Qaraqoyunlu dövləti bir daha Teymurilərdən asılı vəziyyətə düşdü. Şahlıq 1430-cu ildə Azərbaycanı tərk edərək Herata qayıtdı. Şahlığın geri dönməsindən istifadə edən İskəndər yenidən Azərbaycana yürüşə başladı. Bu, iki qardaş arasında bir taxt mübarizəsinə çevrildi. Azərbaycanda yenidən ara müharibələri başladı. Nəticə olaraq İskəndər qalib gəldi və 1431-ci ildə qardaşı Əbu Səidi edam edərək 4-cü Qaraqoyunlu sultanı kimi ikinci dəfə taxta oturdu. 1432-ci ildə Qara İskəndərin oğlu Yarəli atasına qarşı gəldi və 2000 nəfərlik süvari qoşunla qaçaraq Şirvanşah 1. Xəlilullaha pənah apardı. Xəlilullah onu himayəsinə aldı. Bundan xəbər tutan Qara İskəndər Şirvanşaha xəbər göndərərək oğlunun geri təslim olunmasını tələb etdi.
Şirvanşah isə bunu rədd etdi və yar əlini Bakı limanında öz döyüşçüləri və gəmiyə mindirib dəniz yolu ilə Hevata Şahruxun yanına göndərdi. Qara İskəndər bütün bu baş verən hadisələrə çox qəzəbləndi. 1433-cü ildə böyük bir qoşunla Şirvana basqın etdi. Şamaxıda İskəndər və Xəlullah arasında döyüş gerçəkləşdi. Baş verən vuruşmada Şirvanşah Xəlullah məğlub olaraq geri çəkildi. Mənbələrin verdiyi məlumata görə bu yürüşündə Qara İskəndər həddindən artıq qəzəbli idi. Hətta o, bu yürüşündə yalnızca Şamaxını deyib, bütün Şirvan əyalətlərini tavan etmişdi. İskəndərin qoşunları yolları üstündəki Şirvan iqtisadiyyatının əsasını təşkil edən bağları, tut ağaclarını qırıb tökərək ölkənin şəhərlərinə və kənd təsərrüfatına böyük ziyan vurdular. Mənbələr xəbər verir ki, ölkədə olduğu bir il ərzində İskəndər 300 Şirvan danışməndinin başını vurdurmuşdur. Azərbaycanda bu hadisələr gerçəkləşərkən Teymuri Sultan Şahruq da hadisələri diqqətlə izləyirdi. Artıq o tamamilə anlamışdı ki, iki dəfə Azərbaycana yürüş etsə də, Qaraqoyunluların hakimiyyətini tamamilə qıra bilməyib. Bu səbəbdən Şahruq 1434-cü ilin payızında böyük bir qoşunla Heratdan Azərbaycana 3-cü yürüşə başladı. Bir müddət sonra Şahruq Rey şəhərinə çatdı. Bu zaman bəzi mənbələrin məlumatına görə Şirvanşah sığındığı Mahmudabad qalasından Şahruğun hüzuruna elçi göndərmiş, bəzi mənbələrə görə isə Şirvanşah Xəlullah qızı və ilahiyyatçılarla birlikdə dəniz yolu ilə Şahruğun hüzuruna gəlmişdir. Şirvanşah Qara İskəndərin Şirvanda etdiyi əməlləri Şahruğa bildirdi. Şahruq fəqihlərin yığıncağında İskəndərin əməllərini təkfir etdi və onlar İskəndərin ölümünə fitva verdilər. Həmçinin Şirvanşah Ağqoyunlu bəyi Qara Yoluq Osman bəyə də xəbər göndərmişdi. Qara Osman İskəndərə qarşı Xəlullah və Şahruqla ittifaqa girdi. Qara İskəndər bir anda haqsız vəziyyətə düşmüşdü, amma o sona qədər mübarizə aparmağa qərar verdi. 1435-ci ilin fevralında Reydə qışlayan Şahruq, Van şəhərində olan İskəndərin qardaşı Cahanşahı öz yanına dəvət etdi. Çünki Şahruq Cahanşahın qardaşına qarşı etdiyi itaatsizliklərdən xəbərdar idi. Cahanşah Şahruqdan asılılığı qəbul etdi və beləliklə Şahruq İskəndərin qardaşını öz tərəfinə keçirdi. 1435-ci ildə tamamilə döyüşə hazır olan Şahruq Rey şəhərindən Azərbaycana doğru hərəkətə başladı. Şahruğun gəldiyi xəbərini alan İskəndər qoşunlarını Şirvandan çıxardı. Qara İskəndərin başçılıq etdiyi Qaraqoyunlu Türkman ordusu və bu ordudan xeyli böyük olan Sultan Şahruğun başçılıq etdiyi Birləşmiş Teymuri Şirvanşah ordusu 1435-ci ildə Təbrizdə qarşı qarşıya gəldi. Baş verən qeyri-bərabər döyüşdə Qara İskəndərin qoşunları məğlubiyyətə uğradı və o, Ərzuruma doğru geri çəkilməli oldu. Bundan istifadə edən Şahruq irəliyərək Qarabağa girdi və qışı burada keçirməyi qərarı aldı. Bu zaman Xəlullah və Şahruqla ittifaqa girmiş Qara Osman da fürsətdən istifadə etmək qərarına gəldi. Diyarbəkirdən hərəkətə başlayan Qara Osman Ərzurumu mühasirəyə aldı. Bu zaman şəhərdə olan Qara İskəndərin Osmanlı döyüşməkdən başqa çarəsi yox idi. Qaraqoyunlu ordusu tamamilə bitkin bir vəziyyətdə idi. Buna baxmayaraq İskəndərin qoşunları Osmanı məğlubiyyətə uğratdı. Məğlub olan 85 yaşlı Ağqoyunlu bəyi evə həmin gündə vəfat etdi. 1436-cı ilin mayında Qarabağı tərk edən Şahruq Ucana gəldi və burada özündən asılılığı qəbul etmək şərti ilə Qaraqoyunlu hökmdarlığını İskəndərin qardaşı Cahanşaha tapşırdı. Beləliklə Qaraqoyunlu dövləti bir daha Teymurilərdən asılı vəziyyətə düşdü. İstəyinə nail olan Sultan Şahruq Herata geri döndü. Şahruğun geri döndüyünü eşidən Qara İskəndər Təbrizə hücuma keçərək hakimiyyəti yenidən ələ keçirmək istədi. Lakin Muğam varisi və Şirvan əmirləri və ittifaqa girən Cahanşahın hücumu nəticəsində İskəndər geri çəkildi və Əvincə qalasına sığındı. Lakin o Əvincə qalasında olarkən öz oğlu Şahqubadın xəyanəti nəticəsində öldürüldü. Qara Yusif Qaraqoyunlu dövlətinin əsasını qoymuşdu.
Oğul Qara İskəndər isə Şahruxun yürüşündən sonra dağılmış vəziyyətdə olan dövləti yenidən bərpa edərək Qaraqoyunlu dövlətinin ikinci qurucusu, həmçinin sultanı olmuşdu. Dövlətin birliyi və bərabərliyi üçün bir çox addımlar atmış, ölkəsinə xəyanət edib düşmənlərə tabi olan əmirlərə və bəylərə divan tutmuş, zəngin torpaqlara malik Şirvana yürüşlər təşkil etmiş, Teymuri Şahruxun yürüşlərinə qarşı dəfələrlə mübarizə aparmışdır. Qara İskəndərin dövründə dövlətin ərazisi həddindən artıq genişləməsə də varlığını davam etdirmişdir. Bəlkə də Qara İskəndər kimi bir şəxs olmasaydı, Qaraqoyunlu dövləti hələ Şahruxun birinci yürüşündən sonra tarixə qovuşacaqdı. Qısacası, Qaraqoyunlu tarixində böyük rola malik Qara İskəndər ən nəhayətində xəyanət nəticəsində öldürülmüşdür. Lakin Qara İskəndər bilmirdi ki, ona xəyanət edərək Teymurilər və iş tutmuş olan qardaşı Cahanşahın dövründə dövlət altın dövrünü yaşayaraq bir imperiyaya çevriləcəkdir. Burada 4-cü hissənin sonuna çatdıq. Əgər videonu bəyəndinizsə, əziyyətimin qarşılığı olaraq video like atmağı, kanalıma abunə olmağı və şərh yazmağı unutmayın. Həmçinin yeni videolardan xəbərdar olmaq üçün bildiriş zınqırovunu aktiv edin. Növbəti videolarda görüşmək üzrə, sağ olun, salamat qalın.